baxın. Yaxşı baxın. Diqqətlə baxın. Sizin tarixlərinizin kitabında bu qanla yazılmış bir səhifədir. Sizdən sonra gələnlər bu kitabı vərəqləyib, bu səhifəni görəndə sizi yada salıb deyəcəklər. Tuh sizin üzünüzə. Bağışlayın. Kefli İskəndər biraz bir ədəblik eləyir. Amma indi də növbə mənimdir. Mən demirəm ki, siz niyə bu balaca uşaqları zorla gətirib qatdınız bu fahişəxanaya? Söz yox, siz bunlara deyəndə ki, səni verirəm bu şeyxə, bu biçarələr çığırıb bağırırdılar və sizin çirkli ayaqlarınızı öpə-öpə yalvarırdılar. Ata, aman günüdür, məni anamdan ayırma. Elədirmi? Doğru mu deyirəm? Yox, mən ondan ötürü incimirəm. Çünki siz qızlarınızı bura çəkə-çəkə elə xəyal edirdiniz ki, bunları behişdə çəkirsiniz. Pərvərdigara, bu necə əsirdir? Bu necə zamanədir? Nə at çapmağın qiyməti var, nə tüfəng atmağın hörməti var. Sabahdan axşama də, axşamdan sabaha də arvad kimi düstə qalaçığın içində oturasan. Dövlət dəxi hardan olsun, pulardan olsun. Ah, keçən günlər, keçən dövrlər. Hər həftədə, hər ayda bir kərvan çapmaq olurdu, bir ordu dağıtmaq olurdu. İndi nə kərvan çapmaq olur, nə ordu dağıtmaq olur. Nə Qızılbaş döyüşü var, nə Osmanlı döyüşü var. Əgər qoşuna getmək istəsən də, gərək ancaq çılpaq ləzgilərin üstünə gedəsən. Əgər 100 min zəhmətlə birisini dağların dəlik deşiyindən çıxarsan, bir dağarcıq, bir kürkdən başqa əlinə bir zat düşməyəcək. Nə ki, naçalnik çağırıb deyir, Heydər bəy, rahat dur otur, quldurluq etmə, yol kəsmə, oğurluğa getmə. Peşman oldum dedim ki, naçalnik, biz də bu əmrə rağib deyilik. Amma sizə lazımdır ki, bizim kimi nəcib kimsələrə bir çörək yolu göstərəsiz. Ah, mən bədbəxt. Bilə-bilə öz yazıq əmim qızını məhv elədim. Bundan sonra mənim həyatım həyat deyil. Əzabdır, əzab. Doğrudan da mən nəyəm? Öz əhdimi sındırdım. Sözümdən qaçdım. Mən də insanmıyam. Ey, sən kimsən? Bəhramsan? Yox, yox. Sən bir xəbissən, bir alçaqsan. Nə sən, nə? Gözlərindən görünür. Sən qiymətsiz pullara öz eşqini, məhəbbətini satan bir qatil, bir cani. Ey divarlar, niyə ağlayırsınız? Ah, sanki bütün ev mənə baxıb ağlayır. Ah, saraya matəmmi saxlamışsınız. Sevimli saramın sevimli çiçəkləri. Niyə belə məhsun? Niyə belə solğunsuz? Axmaqla vaxtımı keçirsəm hədər, mənim özümə də axmaq deyərlər. Mavra nifrətim var. Mavra nifrətim var deyirlər gedib bizdə arvadımla iş birliyi edib. Sübut! Sübut nəyə lazım? Eyləməz kömək. Əgər şübhə varsa, işdə var demək. Karasya, orduda ən gözəl oğlan. Necə? Necə dayan hələ bir... İblis, o böyük adı nə qədər cəlib heyrət. Hər ölkədə, hər dildə anılmaqda o şöhrət. Hər qülbədə, kaşanədə, viranədə iblis. Həb Kəbədə, bütxanədə, meyxanədə iblis. Hər kəs məni dinlər. Hər kəs məni dinlər, fəqət eylər yenə nifrət. Hər kəs bana aciz qul ikən bəstər ədavət. Lakin məni təhqir edən ey əbləhu miskin. Olduqca müsəlləs sana bil nəfs iləyimin.
Deyirsən burada bir dənə ağ tükü var. Yoo, gərək dartam çıxsın. Zəhirmar. Görünür zalim oğlu dəllək hənanı pis yaxıb. Rətdol, şarlatan. Əşi, qoca odur ki, gözü görməyə, qulağı eşitməyə, özü də ki, yerindən tərpənə bilməyə. Mən ki, əlhəmdülillah, quş kimiyəm. Hop, hoppa. Maşallah deyim ki, göz deyməsin. Yaxşı, indi mən papağımı nə cür qoyum ki, qızın xoşuna gəlsin? Əgər belə qoysam, onda qız məndən qorxar. Elə bilər ki, Bakı qoçusuyam. Yox, belə qoysam, onda da qız məndən hürkər. Elə bilər ki, Qarabağın pambuq beylərindənəm. Yaxşı, hər gəh belə qoysam, onda da qızım məndən lap zəhləsi gedər. Elə bilər ki, gəncə qumarbazıyam. Yox, yox, o mənim işim deyil. O iqid işidir. Siz tək cəmatın da iqidi ilə mənim tək olar. Hələ mən heç. İndi görək, siz kimsiniz? Mənim adım Kefli İskəndərdir. Bəs sizin adınızı nə qoyaq? Hə, mən dağları, daşları, quşları, fələkləri, ayları, ulduzları və dünya aləmləri bura şahid çəkərəm. Və bu qızları onlara nişan verərəm. Soruşaram ki, bu cəmaata nə ad qoymaq olar? O vədə hamısı bir səslə cavab verər. Ölülər. İblis. O böyük ad nə qədər calibi heyrət. Hər ölkədə, hər dildə anılmadı o şöhrət. Hər gülbədə, kaşanədə, viranədə iblis. Hər kəbədə, bütxanədə, meyxanədə iblis. Hər kəs bəni dinlər, fəqət eylər yenə nifrət. Hər kəs bana aciz qulu ikən bəslərə davət. Lakin bəni təhqir edən ey əbləhü miskin. Olduqca müsəllət sana bil nəfs-i ləyimin, pəncəmdə dəmadəm əzilib qıvrılacaqsın. Səsimizə səs verir dünya baş bilənləri. Ümid sənə də ancaq Azərbaycan əskəri. Dəyirmi masalarda izi var dirsəklərin, ağla batan söhbəti, sözü var dəstəklərin, yardım bağlamasında özü var dəstəklərin. Lap ləl-cəvahir olsa bir yardımın dəyəri, ümid sənə də ancaq Azərbaycan əskəri. Diplomat cənabların hər biri hörmətlidir, bu məqamda ölkəmə təşrifi qiymətlidir. Rəyi təqdirə layiq, rəyi ədalətlidir. Gözdən nəzərdən salan, kimdir ki bu işləri? Ümid sənə də ancaq Azərbaycan əskəri. İşğal altında qalır torpağımız, daşımız, nələr görmür gözümüz, nələr çəkmir başımız. Qarışıb bir-birinə baharımız, qışımız, çadır göstərmək olub. Hər çatana peşəmiz, sərgi olmasın deyə bu mil, muğan düzləri, ümid sənə də ancaq Azərbaycan əskəri. Mənim bildiyim nağıllarsa çox deyil. Axşamların birində, nağıllarım qurtaranda fikirləşdim ki, bu dəfə öz taleyimin nağılını söyləyim. Olan olub, keçən keçib bəlkə də. İndi daha ki, öyrənməyim yeri yox. Ömrüm boyu belə gəlib mənim ki,
əvvəlindən biri vardı, biri yox. Uzaqdaydı mən istəyən ocaqlar. Ürəyimdən gəlib keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar. Bizim evdə biri vardı, biri yox. Gözlərimə doldurmuşam yağışı. Bir köynəkdə çıxarmışam mən qışı. Şalvar pencək geyinirdi taytuşum. Məndə isə biri vardı, biri yox. Qarşımda nazlanıb yenə gülürsən. Bilsən gülüşlərin nəyə bənziyir? Mən desəm artıqdır, özün bilirsən. Lale yarpağında şehə bənziyir. Sənin gülüşlərin bir rüzgar kimi əsərkən arzumun gülü açılır. Gülsə dodaqların ulduzlar kimi ruhuma bir sərin işıq saçılır. Söylə, gözəllərin dodaqlarından bu oynaq gülüşlər umulmuş mudur? Sənin hər qəhqəhən ay kənarından keçən bulud mudur, uçan quş mudur? Sənin gülüşlərin yaz səhərindən hissimə, fikrimə sanki rəng alır. Gül, gül ki, şeirlərim gülüşlərindən qırılmaq bilməyən bir ahəng alır. Sən güldüyün zaman bu şad günümdə açılır qarşımda, canlanır bahar. Bəzən baş ucumda, bəzən önümdə şimşəklərim çaxar, sularım axar. Qayıdıb gəlmişəm yanına yenə. Nə olar, bu dəfə qəlbimə dəymə. Deyəsən, gülürsən acizliyimə. Neyim, küsülü qala bilmirəm. Sevənlər həmişə yesir düşübdü. Axı, aramızda nəsir düşübdü. İnadın sevgimə əsir düşübdü. Neyim, küsülü qala bilmirəm. Zaman gözləməyir, ömür gün axır. Soyuqluğun məni yandırıb yaxır. Gözüm gözlərinə yalvarıb baxır. Mənim küsülü qala bilmirəm. Uçub buludlara qona bilərəm. Bu dərdin əlindən sola bilərəm. Ömürü açsız qala bilərəm. Özünlə aparmısan günlərimin rəngini. Kədər mənə bənziyir, qəm kövrəlib sən kimi. İndi başa düşmüşəm, sənsiz hər şey mədər. Səndən sonra heç kəsi sevmədim sənin qədər. Sevgi dolu baxışlar şəklindən baxır mənə. Dönəcəksən bilirəm, əvvəl axırsan mənə. Mən elə bilirdim ki, hər şey soyub gedər. Səndən sonra heç kəsi sevmədim sənin qədər. İçimdə tufan kimi çağlayır xatirələr. Göz yaşlarım qurumur, ağlayır xatirələr.
Mən kədərdən doymuşam. Məndən doymuyor kədər. Qəlbim yandı ilk sevgimdən, eşqimdən. Dara düşdüm, əl ummadım heç kimdən. Məclislərdə can deyib, can eşidən. Dostlarımın biri vardı, biri yox. Üzüm güldü tələbəyəm deyəndə. Sıxılırdım dost pencəyə geyəndə. Müəllimlə dil tapa bilməyəndə. Qiymətimin biri vardı, biri yox. Uzaq gəzdi əmi, dayı, bibilər. Söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər. Məndə isə biri vardı, biri yox. Vaxt gələcək, bugünü görəcəksən. Çox suala gözünü döyəcəksən. Vaxt gələcək, sən özün deyəcəksən. Deyəcəksən, biri vardı, biri yox. Rəssam, sevgilimin rəsmini gəlçək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazına çatanda fırçadan əl çək. Qoy onun nazını, mən özüm çəkim. Çək onun qaradan qara telini, çək rəssam, çək onun incə belini. Gözünə çatandı saxla əlini, can alan gözünü, mən özüm çəkim. Çək Tanrı verdiyi gözəl qulunu, çək dörd bir yanını, sağı, solunu. Çək onun keçdiyi həyat yolunu, qoy ayaq izini, mən özüm çəkim. Mən sənin dilinə dəymirəm, cəllad. Gəl sən də bu ana dilimə dəymə. Sənin də bağın var, gülün var, çəkin. Bağımda əkdiyim gülümə dəymə. Həsədlərlə baxdın çəmənimə sən, gör bir nələr etdin vətənimə sən. Yan deyib od vurdun bədənimə sən, altında atəş var, külümə dəymə. Mən ağa ağ dedim, qaraya qara, sən məni istədin çəkəsən dara. Yenicə sağalır vurduğun yara, mənim bu yaralı könlümə dəymə. Aşıqəm, əmrini ver, aşıqın ağlağına gülüm. Yanına ya gəlim əqil ilə, ya divanə gülüm. Sevirəm, qəlb ilə canım kimi cananımı mən. Ölərəm, ya yetərəm, sən kimi canana gülüm. Sənə dost olmağımı, cümlə şəhər düşmən olub, mənə əff eylə. Baxıb bir-birə düşmənə gülüm. Harada görsəm səni, zülfündən öpüb yalvararam. Aşıqəm, aşıqə yoxdur yazı, divana gülüm. Sənsizəm, səndən uzaq kimsəni düşsün demərəm. Yetməyir əlsənə, yox səbirdə hicranla gülüm. Əqil yar olsaydı, tərki eşq yar etməz midi? İxtiyar olsaydı, rahat ixtiyar etməz midim? Ləhzə ləhzə surətin görsəydim ol şirin ləbin, sən kimi ey bir sütun, mən həm qərar etməz midim? Nişə məhrəm eylədin şəmi, məni məhrum edib, mən sənin bəzmində can, nəqdin misar etməz midim? Dərdimi aləmdə
pünhan tutduğum naçardı. Uğrasaydım bir təbibe, aşikar etmez midim? Yar ilə əğyarı həmdəm görməyə olsaydı səbir, tərki qürbət eyliyim, əzmid yar etməz midim? Demə Məcnunə dələ, bəlkə də Leyla dələdir. Eşq olan yerdə bütün aqlı dana dəlidir. Saldı Yusif kimi öz sevgilisin zəncirə, qoydu rüsvalığı aləmdə Züleyha dəlidir. Eşq zincirinin iftadəsi bir mən deyiləm. Həvəsi silsiləyi eşq ilə dünya dəlidir. Sarılır çiyninə cah, qoynuna cah, qamətinə, əcdahalar kimi ol, zülfü çəlipa dəlidir. Bir vəfasız gül üçün naləsi dünyanı tutur, aşiqin qəlbi kimi bülbülü şeyda dəlidir. Mən ki bilməz idim, nədir məhəbbət? Bu sirri sənə mən anlatmadım mı? Dünyaya sığmayan şair könlümü köksümdən çıxarıb oynatmadım mı? Mən ki nəğmə deyib bənövşələrdən, peşəm zövq almaqdır bir şux dilbərdən. Məndən uzaq gəzib, dolanıb hərdən, qəlbimi sıxmağa can atmadım mı? Min hicran könlümü alanda ələ, zərrəcə halımı yanmadım belə, müşfiqin qəlbini tez alıb ələ, onu röyalardan oyatmadım mı? Gecə keçmiş mənəgə, bir məhi təban olsan, eşqinin həmdəmiyəm, şifrəmə mihman olsan, dirlik çeşməsidir ləblərin ey nazlı nigar, gitməmiş canım əlimdən, mənə canan olsan, çatma gəl qaşlarını, aşiqinə rəhmi ilə bir an. Gəl axıtma qanımı, can verəcək can ol sən. Saralan çöhrəmə bax, dərdli sinəmdən tozu sil. Bu dərd ki sənindir, barı dərman ol sən. Nə qədər od olub odlar vuracaqsan canıma. Bir saat məclisimə şümbül reyhan ol sən. Deyirəm. Ah, mən gündən günə bu gözəlləşən, bu işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Dönmə bir şəbnəmə yaz səhərində, könül günəş kimi parla yerində. Göylərin lacivərdə təklərində gedən bu qovğadan necə əl çəkim? Təbiət varlıdır, təbiət xəsis. İşlədərkən onu sən ey mühəndis, mən də qartdaşlara verdiyim bu his, bu incə mənadan necə əl çəkim? Bir yanda tərlanlar, dumanlı dağlar, bir yanda kəkliklər, ayna bulaqlar, bir yanda bülbüllər, çiçəkli bağlar, mən bu tamaşadan necə əl çəkim? Mənim bu dünyada xoşbəxt olmağa görən haqqım varmı? Yəqin ki, yoxdur. Bir gün bu dünyadan qaçıb uzağa, deyərəm ilahi, dünya soyuqdur. Deyərəm ilahi, bu necə işdir? Tüpür günəşə də, tüpür aya da. Ya sən bu dünyanı tamam dəyişdir, ya özgə gözlə bax bu dünyaya da. Biraz buluddan kəs, biraz yağışdan, qoy bu köhnə evin damı dammasın. Biraz ümiddən kəs, biraz sevincdən, qarışdır dərdimə, havalanmasın. Özün ki həmişə göydən baxırsan, mən axı kiməm ki səni aldadım? Keyfim saz olanda yaddan çıxırsan, keyfim pis olanda düşürsən yada. İndi ha söz qoşum aya, ulduza, ha deyim bu gecə gözəl gecədir. Bu gecə mən sənə üst tutmuşamsa, özün bilirsən keyfim necədir. Mən şirin ləhcəli bir bülbüləm ki, güllərdən kisərəm, səndən kismərəm.
Məni öz canından artıq istəyən ellərdən küsərəm, səndən küsmərəm. Gözlərim misaldır axan çaylardan, kirpiyin uxlardan, qaşın yaylardan. Qarşımıza gələn uzun aylardan, illərdən küsərəm, səndən küsmərəm. İl içində bizə derlər sayadlı, Tərlanovçusuyam, ruhum qanadlı, İlham pərisinin açdığı dadlı, dillərdən küsərəm, səndən küsmərəm. Bir gözəl, bir sevimli oğul böyütdü ana. O bəd, uğursuz günü, ərinin öldüyünü bildirmədi heç ona. Kədəri dalğa-dalğa doldusa da ürəyinə, lakin nə saç yolaraq verdi əsən küləyə, nə şivən etdi ana. Ürəyində ağlayıb gülmək öyrətdi ona. Dözərək davanın da dərdinə, bəlasına, öz boğazından kəsib yedirdi balasına. Hamı dost görünür, doğma görünür. Bu qədər doğmanın yadam içində. Gündüz əldə çıraq adam gəzirəm. Mən adam tapmıram adam içində. İçimi dərd, kədər, qəm, qubar əzir. Canım div canıdır, hər dərdə dözür. Mələk maskasında canavar gəzir. Səhər gizlənibdir badam içində. Baxıram hər yanım hilə yalandır. Silahsız əskərəm, əlim yalındır. Mənim döyüşməyim ölüm qalımdır. Yaşaya bilmirəm nadan içində. Kilər bir olmur atam balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlamağa bir qara paltarlı gözəl bir qadına ehtiyacı var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca başdaşını, qəbrində qurcalanıb deyəcəksən, İlahi, illər boyu ağlatdığım bu qadın görən necə saxlayıbdır bu qədər göz yaşını. Gəncliyi saralıb xəzəl olanda, küləyə çevrilib əsər qadınlar, özü taleyindən gözəl olanda, birinci özündən küsər qadınlar. Ömründə bir dəfə xoş gün dadmayıb, gündüzlər gülməyib, gecə yatmayıb, günahkar dillərə gücü çatmayıb, günahsız saçını kəsər qadınlar. Tutar əllərindən bir yad aparar, özü ilə tərtəmiz bir ad aparar, sevgisi qəlbində fəryad qoparar. Bir ömür boyunca susar qadınlar, ürəyi ol tutub alışsa belə. Ağıl qəlbə yeniləndə, sükuta açılar pərdə, düşməmək üçün yeni dərdə özünü tap, özünü gör. Çarəsiz birisin görsən, çörəyi onunla bölsən, qəlblərə nur payı versən, özünü tap, özünü gör. Kəpənəyin qanadında, indinin tam zamanında, həyatının hər anında, özünü tap, özünü gör. Atomlarda, zərrələrdə, planetlərdə, kürrələrdə, daş yollarda, dür dənədə özünü tap, özünü gör.
həqiqətin məcrasında, sükunətin səhrasında, iki nəfəs arasında ruhunu tap, özünü gör. Mənəmliyi yıxmısansa, gözləntidən çıxmısansa, zər tacını taxmısansa, içinə bax, ruhunu gör, özünü tap, özünü gör.